Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz, gündəmə baxırsınız və dünyada, eləcə də Azərbaycanda baş verən qiymət artımından danışırıq və çalışacağıq ki, həmçinin bunun səbəblərini araşdıraq və studiyamızın qonağı var, iqtisadçı Elçin Rəşidovla həm söhbət olacaq. Hər vaxtınız xeyir olsun, xoş gəlmişsiniz. Axşamınız xeyir. Elçin bəy, artıq dünəndən etibarən kifayət qədər ölkədə müzakirələr gedir və unun çörəyin qiymətinin artırılması ilə bağlı müxtəlif sosial şəbəkələrdə də xəbərlər paylaşılır, məlumatlar müzakirəyə çıxarılır. İlkin olaraq gəlin bundan danışaq ki, həm dünyada, həm Azərbaycanda baş verən qiymət artımının əsas səbəbləri nələrdir? Azərbaycanda qiymət artımının əsas səbəbi ümumiyyətlə dünyada baş verən qiymət artımıdır. Söhbət əgər taxıldan, buğdadan, ərzaqlıq buğdadan və ondan alınan undan gedirsə. Dünyada baş verən unun, deyək ki, taxılın qiymətinin artımının səbəbi, baxın, bir neçədir. Birincisi, ilk növbədə bu qlobal istiləşmə dövründə azalan məhsuldarlıqdır. Taxıl ixracatçı ölkələr ki var, bu da Rusiya, Kanada, Ukrayna, Qazaxıstan və s. Onlarda məhsuldarlıq aşağı düşmüşdür. Və belə bir azalan məhsuldarlıq fonunda Rusiya həm də ixraca əlavə rüsum qoyubdur. İxrac rüsumu qoyması, bunlar hamısı dünya bazarında taxılın formalaşan qiymətinə təsir edir. Azərbaycanda taxılın qiyməti dünya bazarından, yəni ona nəzərə götürülür və o da təbii ki, Azərbaycana təsir edir. Və onu da nəzərə alın ki, Azərbaycanda taxılın idxalında rüsum və bu ƏDV götürülmüşdür. Yəni ƏDV-nin götürülməsi, yəni ƏDV olsaydı, Azərbaycan taxılın qiyməti indikindən bir 15% daha yüksək olacaqdı Azərbaycan bazarında. Yəni bu da götürülmüşdür. Ona görə hesab eləmək ki, Azərbaycanın taxılın qiyməti artıq dünya bazarından götürülmüş qiymətə nisbətən minimum səviyyədə həmişə saxlanıbdır. Və dünya bazarında bunun qiymətinin qalxıb, bunların həmin bu fonda, üstəlik logistika məsələsi, pandemiya dövründə bildiniz ki, bu logistika daşımalar məsələsi də əvvəlki kimi deyil, o daşımaların qiymətində olan dəyişikliklər, ümumi şəkildə Azərbaycana daşınan, idxal olunan, sonda istehlakçıya çatdırılan taxılın qiymətini qaldırır. İstehlakçılar ən çox taxıldan, buğdadan çox vaxtı çörəyin qiyməti maraqlandırır. Çörəyin qiymətinin içinə, yəni bu buğdadan əlavə olaraq, əmək haqqı da daxildir və bilirsiniz ki, əmək haqqı bu yaxınlarda qalxdı, deyə bilərsiniz ki, başqa sektorda qalxdı, amma ümumi əmək bazarına təsir edir və bütün qiymətlər əmək bazarında bir-birinə sirayət edir. Çünki əmək bazarında, deyək ki, çörək sexində işləyən adamın alternativ olaraq gedib başqa yerdə işləyə bilərdi və orada əmək haqqı qiymət qalxdı və bunlar bir-birinə sirayət edir. Yəni, planlı iqtisadiyyat olsaydı belə olmayacaqdı, amma belə bir bazar iqtisadiyyatında ümumi biz deyə bilər ki, əmək bazarında qiymətlər qalxdı. Və bu da çörəyin maya dəyərinə daxil olur. Eyni zamanda kommunal xərclər ki var, onlar manatla qiyməti qalxdıqca, onların da manatla çörəyin maya dəyərində qiyməti qalxır. Bax, bu məsələlər hamısı çörəyin qiymətində, yəni qiymətin, ümumi çörəyin qiymətinin formalaşmasına təsir edir. İndiyə qədər müxtəlif inzibati yollarla çörəyin qiyməti sabit saxlanırdı. Ona görə bizdə çörəyin qiyməti heç vaxt liberal olmayıbdı. Ona görə biz çörəyin qiyməti dalğalanmayıbdı. Və birdən-birə bizdə yadınızdadırsa 2015-ci ildə necə ki dolların məzənnəsi sabit saxlanırdı və birdən-birə məsələn devalvasiya gedildi. İri addımlarla iki dəfə devalvasiya gedildi 2015-ci ildə. Bizdə də indi də elə bir ki, inzibati yollarla, baxmayaraq ki, bu barədə heç nə bəyan edilməyibdir, amma inzibati yollarla, yəni çörəyin qiyməti sabit saxlandığı anda birdən-birə iri addımlarla, yəni ki, çörəyin qiyməti belə bir iri addımla qalxa bilər. Mən sizə bir şey də rəqəmdə nümunə üçün deyim ki, 2017-ci ildə buğdanın qiyməti yəni minimumda idi və o vaxta nisbətən indi buğdanın qiyməti 2 dəfə daha yüksəkdir. İndi 340 dollara yaxınlaşır çatır. Amma 2017-ci ildə bunun qiyməti 170 dollar ətrafında idi. Ondan öncə də, ondan da daha bir neçə il öncə buğdanın 2021-ci ilin dollarla hesablanan qiyməti indikindən daha yüksək olubdur. Yəni belə bu dalğalanmalara rəğmən bizdə çörəyin qiyməti həmişə manatla sabit saxlanıb. Elə təklif eləyərdim ki, bəzi ölkələrdə onun qiymətinə nəzər yetirək, həmçinin söylədiyiniz kimi daha çox əhalimizi maraqlandıran çörəyin qiyməti hansı ölkələrdə, hansı qiymətədir, buna diqqət yetirək. Daha sonra elə sizinlə bu istiqamətdə danışacaq, çünki söylüyorsunuz ki, uzun illərdir ki, çörəyin qiymətini stabil saxlamağa çalışıb, dövlət müxtəlif tədbirlər görərək, bir iqtisadçı kimi bunu doğru hesab etmirsiniz, subsidiyaların ayrılmasını da. Gəlin, görək dünyada, yəni dünyanın bir çox ölkəsində bu necədir? Azərbaycanda bilirsiniz ki, 50 kiloqramlıq əla növ unun qiyməti 35 manat 90 qəpik olaraq müəyyənləşdiriləcək. Yəni,
bundan ibarətdir. Qiymət Türkiyədə 48 manat 31 qəpik, Gürcüstanda 46 manat 83 qəpik, söhbət minimum qiymətdən gedir. Rusiyada 26 manat 57 qəpik, Ukraynada 37 manatdan biraz çox, Qazaxıstanda 28 manatdan çox, Ermənistanda isə 41 manatdan çoxdur. 500 qramlıq çörəyin qiymətinə gəldikdə isə Azərbaycanda minimum qiymət 50 qəpikdir. Türkiyədə 38 qəpik, Gürcüstanda 57 qəpik, Rusiyada 1 manat, Ukraynada 1 manat 26 qəpik, Qazaxıstanda 51 qəpik, Ermənistanda isə bu rəqəm 81 qəpikdir. Rəqəmlərə diqqət yetirdikdə əslində Azərbaycanda bu qiymət bir o qədər də baha deyil. Xüsusilə də qonşu ölkələrlə müqayisə etdikdə görürük ki, əslində ucuz da hesab etmək olar. Amma digər tərəfdən bugünə kimi qiymətlər bu şəkildə olub. İndi isə əhali biraz belə deyim, sevinib ki, ən azından təqaüdlər, müavinətlər, pensiyalarda müəyyən bir artım var. Paralel şəkildə isə bütün məhsulların da qiyməti artır. Bu da təbii ki, əhalinin rifahına təsir göstərəcək. Mütəxəssislər isə hesab edirlər ki, biz taxılın istehsalına yönəlməliyik. Doğrudur, bilirəm ki, siz bu istiqamətdə düşünürsünüz ki, əslində istehsalı təşviq etmək də bir o qədər uğurlu variant deyil. Amma istəyərdim ki, daha detallı danışasınız ki, bugün biz istehsala yönəlməklə bu problemin qarşısını ala bilərikmi? Xeyr. Məsələn, əsas çox yayılmış yanlışlardan biri odur ki, və biz bunu çox rast gəlirik mətbuatda, yəni Azərbaycanda taxılın istehsalını artırmaqla çörəyin qiymətdən aşağı salmaq olar. Bu belə deyil. Yəni Azərbaycanın taxılın istehsalını artırsanız da, azaltsanız da, Azərbaycanda bu buğdanın qiymətinə təsir etməyəcəkdir. Yəni çörəyin qiymətinin əsas determinantı deyə buğdadır. Geridə qalan da o determinantları ki, var idi, ora əmək haqqı daxili, kommunalda təbii ki, Azərbaycanın taxıl istehsalı bunlara təsiri yoxdur. Ona görə mənim sənədən problemi düz qoymaq lazımdır. Birincisi, Azərbaycanın taxılın qiymətini yalnız o vaxta qədər qaldırsaq ki, Azərbaycan artıq taxılın ixracatçısı olacaqdır. Orada məhz o daşımaların qiyməti qədər, deyək ki, Rusiyadan bura taxılın qiymətin, daşımaların qiyməti qədər biz uda bilərik. Amma Azərbaycanın taxılın qiyməti hal-hazırda necə formalaşır? Biz idxalatçı ölkəyik deyə, bu dünya bazarındakı qiymət və oradan bizim bazara qədər, üstəgəl oradan bizim bazara qədər daşımaların qiyməti. Orada gömrük rüsumu, ədəbələr və s. olmadığına görə bunun üstündən gəlmirik. Olsa, onlar da üzərinə gələcək. Yəni, bizim ixracatçı olmamız birincisi mümkün deyil, ikincisi arzundan deyil. Mümkün deyil ona görə ki, Azərbaycanda hal-hazırda yəni əkilən 1 600 000 hektarın artıq milyonu taxıla həsr olunubdur. Yəni, bunu və buna baxmayaraq biz ümumi Azərbaycanın ümumi taxıla olan ehtiyacının 50%-dən biraz çoxunu ərzaq buğdasına olan ehtiyacın isə daha az hissəsini. Çünki bizdə yəni istehsal olan taxılın əksəriyyəti yem ərzaq buğdası deyil. İkincisi, mümkün arzu olunan deyil. Çünki hətta mən hesab edirəm ki, biz taxıl əkinini həddən çox dövlət tərəfindən subsidiyalaşdırır və bu ümumiyyətlə ölkədə əməyin məhsuldarlığını və ümumi ölkənin gəlirlərini aşağı salır. Yəni biz subsidiyalaşdırmaqla taxılın istehsalını indiki vəziyyətə gətirib çıxartmışıq və bunun, əgər biz həqiqətən də deyək ki, istehlakçının qayğısına qalırıqsa, problemi düz qoymaq lazımdır. Yəni, burada çörəyin qiymətinin qalxmasından son istehlakçı, xüsusən də onun az təminatlı hissəsi əziyyət çəkir, onların deyək ki, istehlakı zərər görür. Məsələn, deyək ki, ünvanlı şəkildə onlara kömək lazımdır, amma çörək və taxıl hər ikisinin bazarını liberallaşdırmaq lazımdır ki, iqtisadiyyat səmərəli fəaliyyət göstərsin. O cümlədə mən hesab edirəm ki, bu hal-hazırda taxıl əkindən bu qədər həddən artıq çox yaralı torpaqların həsr edilməsi, subsidiya vasitəsilə təşviq edilməsi, həm də büdcəyə zərərli həddən artıq subsidiya yükünə görə, həm də ümumiyyətlə iqtisadiyyatı yanlış olan zərərli sahəyə yönəldir. Onun yerinə Azərbaycan, biz indi də çoxu taxılın biraz da artırılmasını istəyirik. Biz nə istəyirik? Biz hal-hazırda bilirsiniz ki, meyvə və tərəvəzin, həmin sahələrdə alternativ olaraq meyvə və tərəvəz əkilir və meyvə və tərəvəzin ixracatçısıyıq. Biz deyirik ki, meyvədən və tərəvəzdən imtina edək, olan da yerdən, deyək ki, iqtisadi baxımdan əslində zərərli olan taxıl əkək. Yəni, bu, məsələn ki, düzgün yanaşma deyil. Düzgün yanaşma əksinə mən hesab edirəm ki, biz məhz taxıl istehsalını azaltmaqla əldə edən əlavə bu vəsaiti, həm büdcə vəsaitini, bu büdcənin subsidiyalarına olan, deyək ki, bu qənaəti, eyni zamanda iqtisadi etkilərlə qarşısını azaltmaqla məhz az təminatlı hissənin bu çörəyin qiymətindən qalxmasından yaranan o zərəri qarşılamaq olar. Hətta iqtisadiyyat bundan da biraz da əlavə də vəsait qalar. Bundan biraz da, yəni istənilən iqtisadiyyatın qanunları bunu deyir.
Ve deputat Vahid Əhmədovun az önce bir açıklamasını oxudum. Qeyd edilib ki, onun qiyməti 9-10 manat qalxıb ve bu ciddi artımda hükümet həmişə çörəyin un məmulatlarının qiyməti qalxmasın deyə dövlət büdcəsindən dotasiya verib ve çörəyin unun qiyməti həmişə aşağı səviyyədə saxlanılıb ve hesab edilib ki, əmək haqqı, pensiya ve müavinət 20-40 manat artırmışıqsa biz xüsusilə bu məsələdə həssas olmalıyıq. Yəni unun qiymətində xüsusilə də diqqətli olmalıyıq. Siz az təminatlı ailələri vurğuladınız, amma bu bütün bu proses təbii ki təkcə onlara yox, hər birimizə təsir göstərir. Yəni təkcə az təminatlı ailələrə təsir göstərmir. Bəs bu istiqamətdə nə edə bilərik? Yəni əhalinin bütün təbəqələrinə təsir göstərən bir qərarı verərkən daha çox hansı amillər göz ardı edilməməlidir? Sinan xanım, hamını yəni belə sığortalamaq olmaz və lazım da deyil və arzundan da deyil. Çörəyin qiyməti qalxır və dalğalanır. İndi hal-hazırda çörəyin dünyada maya dəyəri qalxıbdır bu dəyişən iqlim, azalan məhsuldarlıq şəraitində. Gələcəkdə bu davam da edə bilər, bundan da aşağı düşə bilər. Biz həmişə bunu belə datasiyalaşdırıb gedə bilmərik. Və yaxud da əksinə, gələcəkdə yaxşılaşa bilər. Və bu zaman, yəni bu, biz imkan verməliyik ki, çörəyin qiyməti liberallaşsın, yəni bu datasiyalardan asılı vəziyyətə düşməsin. Çörəyin qiymətini və taxılın qiymətini hökumət qaldırmayıbdı. Maaşları hökumət qaldırdı, amma çörəyin və taxılın qiymətini hökumət qaldırmayıbdı. Təkcə çörəkdə deyil. Biz baxırıb görürük ki, neftin qiyməti dəyişir. Məsəl üçün, başqa bizim istehlak etdiyimiz və yaxud ixrac etdiyimiz müxtəlif məhsulların qiyməti dəyişir. Məsəl üçün, bizim fermerlər pomidor ixrac edirlər və başqa deyək ki, kənd təsadü məhsulları ixrac edirlər. Onların ixrac məhsulları daim dəyişir. Dövlət bunların hamısını sığortalamalı deyil və daim onları sığortalamalı deyil. Və yaxud bizim istehlak etdiyimiz müxtəlif məhsulların qiyməti, təkcə çörək yox, məsəl üçün qarabaşağın qiyməti. Əgər siz supermarketə gedirsinizsə, izləyirsinizsə, qarabaşağın qiyməti il boyu dəyişir. Və dövlət müəyyən onu biz tələb edirikmi ki, dövlətdən daim onu da həmişə eyni həddə saxlasın. Mən hesab edirəm ki, iqtisadiyyat yalnız, mən hesab etmirəm, yəni iqtisadiyyat kitabları təsdiqləri hesab edir ki, iqtisadiyyat yalnız o zaman səmərəli fəaliyyət göstərər ki, itkiləri azalar, qazancları çoxlar ki, qiymətləri yəni bazar təyin eləsin və dövlətin bu cür həddən artıq müdaxilə edib bu cür eyni səviyyədə saxlamasının iki fəsadı var. Birincisi iqtisadi itkilərdir. Bu bizim iqtisadiyyatımızı kiçildir, ÜDM-mizi kiçildir. Və bunun əvəzinə ÜDM-mizi kiçiltmədən ünvanlı şəkildə, bax biz nəyə görə hamını bütün qiymətlərin oynamasından sığortalamalıyıq? Çünki tək çörək deyil, yağın da qiyməti oynayır. Məsələn, yumurtanın da qiyməti oynayır. Qarabaşağın da qiyməti, bütün məhsulların qiyməti oynayır. Sütün də ki, ətin, hamısı sütün, ətin qiyməti hətta mövsümə görə oynayır və oynamalıdır. Başqa cür olmasa səmərəli olmazdı. Taxılın qiyməti, unun qiyməti, çörəyin qiyməti dəyişibsə, bunda hökuməti günahlandırmaq olmaq lazım olmaz və ondan da asılı olmaq vəziyyətə düşmək olmaz. Və əksinə, nəinki çörəyi, hətta çörəyə bağlı olan Azərbaycan taxıl istehsalında liberallaşdırmaq lazımdır ki, bundan iqtisadiyyat uçsun. Elçin bəy, səhər saatlarında digər iqtisadçı Natiq Cəfərli də bir status paylaşmışdı Facebook sosial şəbəkəsində və qeyd edirdi ki, Azərbaycan əhalisi ən çox çörək istehlak edən əhalilərdən biridir. Ən az çörək istehlakı olan ölkələr Skandinaviya ölkələridir. Bəzi statistik məlumatları paylaşmışdı ki, ildə 32-35 kiloqram çörək istehlak edirlər Skandinaviya ölkələri. Azərbaycanda isə bu rəqəmin 128,4 kiloqram adam başına ildə olduğunu qeyd eləmişdi və hesab edir ki, çıxış yollarından biri əhalinin daha az çörək istehlak eləməsi ola bilər. Təbii ki, insanları buna təşviq etmək ola bilər. Sizin fikrinizcə çıxış yollarından biri kimi bunu göstərə bilərik, yoxsa əhalinin vəziyyətini də nəzərə alsaq, xüsusilə də qeyd etdiyimiz kimi rifahın bir o qədər də yüksək olmadığı ölkələrdə əslində çörək istehlakı daha çoxdur deyə statistik məlumatlar bunu deyir. Sizin fikrinizcə bu çıxış yollarından biri ola bilər mi? İstehlakı azaltmaq. Çörəyin qiyməti qalxdıqda iqtisadiyyatın qanunudur. İstehlakçılar çörəkdən imtina edir və onun əvəz edicilərindən istifadə edir. Çörəyin əvəz ediciləri var. Bunlar deyək ki, düyüdür, qarabaşaqdır və s. Hər şey çörəyin əvəzidir. Bütün digər ərzaq növləri, hətta taxıl olmayan belə, bəziləri çörəyin birbaşa əvəz edicisidir, düyü, qarabaşaq kimi. Bəziləri isə çörəyin dolayı yoldan əvəz edicisidir, hətta meyvələr və s. belə. Çörəyin dolayı yoldan əvəz edicisidir. Yəni insanlar birinin qiyməti qalxanda digərlərinə sürüşür və daha yeni bir səmərəli istehlak səbəti düzəlir. Özü üçün yeni istehlak səbəti düzəlir. Mən hesab edirəm ki, burada elə əgər çörəyin qiyməti liberallaşdıqca, yəni öz həqiqi bazar təyin etdiyi qiymətini aldıqca insanların özünü də, yəni ki, bunu qaldı ki, bəzən hətta biz rast gəlirik ki, çörəyin
orqanizmə zərəri olması və s. bu məsələlərdə deyilir. Onlar da həkimlər təşviq eləməlidir, əgər lazımsa, məsləhət bilirlərsə. Yəni, biz onu deyə bilmərik. Biz yalnız onu deyə bilərik ki, iqtisadçı olaraq yalnız onu deyə bilərik ki, bu bizim səlahiyyətimizdə olan məsələ ola bilər, yaxud bizim kompetensiyamızda olan məsələ yalnız ondan ibarətdir ki, çörəyin qiyməti liberallaşsın və bundan iqtisadiyyat udacaqdır. Və mən hesab edirəm, nəinki iqtisadiyyat udacaq, hətta insanların iki istiqaməti udacaqdır. Bir, ümumiyyətlə etkilər azalacaq, ikincisi, institusional şəkildə udacaqdır. Çünki artıq iqtisadi azadlıqlar yalnız liberallaşmış iqtisadiyyatlarda baş verir. Yəni, dövlətin həddən artıq çox iqtisadiyyata müdaxiləsi daha çox, özünüz bilirsiniz, dünyanın hər yerində belədir. Daha çox korrupsiyalaşma ilə, daha çox monsterlaşma ilə, daha çox ətalətlə, daha çox dinozavrlaşma ilə, yəni belə şeylər də müşahidə olunur. Bu dünyanın hər yerində bu kitablarda dərsliyə düşmüş bir şeydir. Biz isə azad iqtisadiyyat istəyirik, liberal iqtisadiyyat istəyirik, inkişaf edən iqtisadiyyat istəyirik və iqtisadiyyatın subyektləri olaraq, əhali olaraq da inkişaf edən ələ baxımlı yox, inkişaf edən əhali istəyirik. Yəni o baxımdan mən hesab edirəm ki, bu məsələlərdə əvvəldən həmişə liberal. Yəni bu, əgər xatırlayırsınızsa, bizim bu məsələyə münasibətimiz təkcə elə indi yox. Bizim həmişə əvvəlki görüşlərimizdə də çörəyin qiyməti qalxmamışdan belə, biz əvvəlki biz həmişə elə sizin də bu studiyada, bu otaqda dediyimiz məsələlərdə məhz bu çörək sahəsinin liberallaşmasını, istər istehsal hissəsində, taxıl məsələsində, istər də elə bax bu bu istehlakçıya gətirib çatan məsələsində liberallaşmasının tərəfdarı olmuşuq. Yəni, həmin dediyimiz iki səbəbdən. Elçin bəy, az öncə vurguladınız ki, biz buna süni şəkildə müdaxilə eləyə bilməliyik və dünyada isə ərzaq qiymətləri də sürətli şəkildə artır, inflyasiya göstəriciləri də davamlı şəkildə tamaşaçıların da diqqətinə çatdırılır, kifayət qədər yüksəkdir və ixaldan asılı olduğumuz hissələrdə xüsusilə təsir göstərir. Bəs dünyada və Azərbaycanda sizin fikrinizcə 2022-ci ildə yeni ildə çıxış yolu nədən ibarət olmalıdır? Hansı həll yolları olmalıdır ki, ən azından əhaliyə təsiri baxımından bunu minimallaşdıra bilək? Dünyada çıxış yolu belədir ki, siz özünüz qeyd elədiniz, dünyanın müxtəlif ölkələrində çörəyin istehlakı müxtəlifdir. Skandinav ölkələrində qeyd elədiniz ki, bu çörəyin istehlakı azdır. Yəni, onlara əhali yəqin ki, onların rasiyonunda çox kiçik yer tutur. Ümumiyyətlə, çörəyin qiyməti də bildiyiniz kimi, onlarda çox bahadır və buna çox da əhəmiyyət vermirlər. Biz də hesab edirəm ki, yəni bu çörəyin qiymətindən arxasından dövlət çəkiləndən sonra və yalnız deyək ki, bu az təminatlı ailələri düşündükdə, onda bu məsələnin çıxış yolu mən bununla görürəm. Yəni, necə ki, bizdə Mərkəzi Bank dolların qiymətini stabil saxlayır və imkan vermək ki, tərpənsin və burada iqtisadiyyat ucuzur. Burada da mən hesab edirəm ki, aidiyyatı olan qurumlar, burada Fövqəladə Hallar Nazirliyi bu məsələnin içində var, Kənd Təsərrüfatı Nazirliyi, o cümlədən başqa, deyək ki, bu məsələ, bunlar zorla yəni qiyməti bu formada tutub saxlamaqda maraqlı olmalı deyillər. Əgər problemi düz qoymaq lazımdır. Əgər problem ondan ibarətdirsə ki, çörəyin qiymətinin qalxmasından az təminatlı ailələr əziyyət çəkəcəklər, onlara kompensasiya vermək lazımdır, onlara kömək eləmək lazımdır. Hansı müddətdə, nə qədər kompensasiyayla bu məsələni nəzarətdə saxlamaq olar? Nə qədər, mən sizə deyim, biz subsidiya verəndə, taxılın əkilməsindən subsidiya verəndə, çörəyin qiymətini dotasiya ilə zorla aşağı saxlayanda nə qədər müddət edirik, sonsuza qədər edirik bunu. Mən isə deyirəm ki, həmin ora xərclənən vəsaitin 20-25%-ini biz ünvanlı şəkildə həmin əhaliyə yönətsək. Çünki əhalinin böyük bir, yəqin ki, ən azından yarıdan çoxu çörəyin qiymətinin 30% qalxmasından ciddi bir şəkildə təsirlənməyəcəkdir. Kiçik bir hissəsi var ki, əsas ondan təsirlənəcəkdir. Biz amma hal-hazırda bütün dotasiyamızda birinci mexanizmimiz çox təsirli deyil. Çünki o dolayı təsirlər, subsidiyalar və s. dolayı yollarla çörəyin qiyməti aşağı saldığına görə ora xərclənən, deyək ki, 1 manatın 50 qəpiyi çörəyin qiymətinin aşağılmasına səbəb olur. İkincisi də ki, bu hamı üçün elə bir ki, bütün ölkənin əhalisi üçün çörəyin qiymətini aşağı salır. Mən isə bilirəm, ora xərclənən bir 20% kifayətdir ki, biz ünvanlı şəkildə həmin o əziyyət çəkən əhalinin ünvanlı şəkildə həm ehtiyacını bir ödəyək. Üçüncüsü də, biz o stereotipi də sındırdıq ki, sizdən ümumiyyətlə taxılın ölkədə istehsalının nə artması, nə azalması ölkədə taxılın qiymətinə təsir eləmir. O vaxta qədər ki, biz ixracatçıya taxıl ixracatçısını çevirək və bu da sadəcə fiziki olaraq mümkün deyil. Və hesab edirsiniz ki, ümumiyyətlə bizim buna yönəlməyimiz də doğru deyil. O yanlışdır, o sadəcə iqtisadi baxımdan yanlış. Onlar hesab edirlər ki, burada taxılın qiymətini
taxılın istehsalının artıqca nəticədə taxılın qiyməti düşəcəkdir? Yox, çünki taxılın qiyməti beynəlxalq bazarda müəyyən olunur. Necə ki, biz neftin istehsalını artırıb azalmaqla, deyək ki, neftin qiymətini təsir eləməyəcək ölkə daxilində. Çünki neftin qiyməti beynəlxalq bazarda müəyyən olunur. Eləcə də taxılın qiymətini artırıb azaltmaqla, eləcə də misal üçün başqa şeylər, yağın istehsalını artırıb azaltmaqla ölkədə yağın qiymətini təsir eləməyəcək. Çünki yağın da, neftin də, taxılın da qiyməti beynəlxalq bazarda müəyyən olunur və oradan hesablanaraq gəlir və bizim istehsalçı da həmin qiymətə satır. Orada qiymət düşərsə aşağı qiymətə satacaq, qalxarsa yuxarı qiymətə satacaq. Elçin bəy, 2 dəqiqə zamanımız qalıb, son olaraq bir sualı da ünvanlamaq istəyərdim. Söylürsünüz ki, bizdən asılı olmayan səbəblərdən qiymət artımı baş verməlidir, bu normaldır. Amma elə sahələr var ki, biz orada istehsalı ən azından təşviq eləyə bilərik indiki mərhələdə. Çünki əhali də daha çox yüklənməsin deyə. Doğrudur, pensiyalar, maaşlar, müavinətlər müəyyən qədər artıb, amma digər tərəfdən də məhsulların qiymətinin artımı da onların həyatına təsir göstərir. İndiki mərhələdə hansı sahələrdə istehsalı təşviq eləyə bilərik ki, ən azından bu sahədə əhalinin yükünü azaldaq? Məsələ belədir. Əgər biz taxılın subsidiyalaşmasını azaldacaqsa, əhali özü seçəcəkdir. Fermerlər özü seçəcək ki, onun yerinə həmin ərazilərdən daha səmərəli istifadə eləsin. Məsələn, daha səmərəli kənd təsərrüfatının digər sahələri, əgər söhbət bundan gedirsə. Ümumiyyətlə, mən necə ki, bu qiymətlərdə liberallaşdırmaq, o bir məsələlərdə də əhalinin yerinə qərar vermək ki, sən bu sahədə məşğul olacaqsan və bu sahədə bu gedir. Təəssüf ki, biz indi 2022-ci deyik və hələ 22-ci izləməmişəm, amma 2021-ci ildə belə bu sahədə çoxlu təkliflər gəlirdi. Həm hökumətdən, həm iqtisadçılardan ki, biz idxal yönümlü, idxal məhsullarını əvəz edici iqtisadə qurmalıyıq, yoxsa ixrac yönümlü olmalıyıq, yoxsa bu sahəyə, yoxsa digər sahəyə. Yox, biz iqtisadiyyatı liberallaşdırmalıyıq, əhaliyə azadlıqlar verməliyik. Hal-hazırda bu yoxdur. Məmur iqtisadiyyatından azad etməliyik. Eyni zamanda bu həm də bizim monetar siyasətə daxildir. Eyni zamanda bizim fiskal siyasətə daxildir. Yəni, və eyni zamanda ayrı-ayrı sektorlardan məmurların birbaşa müdaxiləsinə daxildir. Həm özləri elə məmur postundan, həm də ki, öz biznesləri vasitəsilə müdaxiləsinə daxildir ki, həmin sektorların rəqabət qabiliyyətini aşağı salırlar. Biz onlardan azad olmalıyıq. Ondan sonra yerdə qalanlara sahibkarların öz seçimlərini düzgün etməyə dəstək verməliyik. Amma onların seçimlərini diktə eləməli deyilik. Təşəkkürümüzü bildirik, sizə minnətdarıq, geniş şəkildə fikirlərinizi bildirdiniz. Belə, dəyərli izləyicilərimiz, çalışdıq ki, unun və çörəyin qiymətinin artmasının səbəblərindən danışaq. Həm dünyada, həm də Azərbaycanda müşahidə olunan bu tendensiyanın arxasında dayanan səbəblər nələrdir? İqtisadçımız geniş şəkildə izah etdi və digər hansı sahələrdə istehsalı təşviq eləyə bilərik, bu istiqamətdə də öz fikirlərini səsləndirdi. Görüşərik, hələlik. We'll be right back.